El Cezayirdə son bir ildə davam edən və ölkə siyasətində köklü dəyişikliklərə səbəb olan kütləvi etraz aksiyaları yeni növ koronavirus pandemiyası ilə əlaqədar qadağan edilib. Nümayişlərdə iştirak edən fəallar güclərini dezinfeksiya və maarifləndirmə işlərinə yönəldiblər. Qeyd edək ki, 2019-cu ilin fevral ayında El Cezayirdə səhhətinin pis olmasına baxmayaraq Abdulaziz prezidentliyə namizədliyini irəli sürməsindən sonra kütləvi etrazlar başlayıb. Minlərlə insanın iştirak etdiyi nümayişlər geniş füsusiat alıb və ordunun müdaxiləsi ilə Buteflikanı geri çəkilməyə vadar edib. Bu Keflikanın istifasına baxmayaraq nümayişlər korrupsiyayla əlaqəli olanlardan hesab istəmək və sistemdə köklü dəyişikliklər edin tələbi ilə davam edib. Qeydədəki Əlcəzayarda 201 nəfərdə COVID-19 aşkar edilib. Virus səbəbindən 17 nəfər həyatını itirib.